xeyr olsun əz qonaqlarım. Mən də bəyimizi gəlbizi təbrik edirəm. Onlara xoş gəlir. Fariz Mixtiyev təqdim edir. Onları təbrik etmək istəyirəm. Çox sağ olun, mən də təbrik edirəm. Allah xoşbəxtli olsun. Çox barək. Thank you.
dünyasına. Az deyil, ay Xuban xanım təsirin sənin. Tək mən deyiləm, bilay bəxtəvər, sevənlər olubdur əsirin sənin. Ağlamaq peşədir olsun sevəndə, hicranın dərdini görmüşəm mən də. Şux səsin bir yana gözəllikdən də, qalmayın mələyim kəsirin sənin. Qəlbin adın salar dərdə dünyada, çəkmə gözlərinə, pərdə dünyada. Axtar gör gözəlim bir də dünyada, varmış uzaya təkəsirin sənin. Mən xayiş eləm Ramiz müəllimin, Humay xanımın, Fərat müəllimin şərəfinə bir gürültü alqışlar gəlsin. Sizin alqışlarınız nə yaşanan bu sənətkar? Hayatım bana vurdu beyin, ardan bir gözümde
olsun.
Var olun, əl çalan əlləriniz var olsun. Humay xanım, Ramiz müəllim, Fərhad müəllim, çox-çox minnətdarıq. Fariz Mehdiyev kanalına abunə olmağı unutmayın.